Salam mənim əziz xalqım, əziz bizim müxalifətçi xanımlarımız və bəylərimiz. 3-cü növbədə Költə uşaqlarımız, uşaq pulu üzrə həstəqana bizim Költə i블adlarımızın hər birini salamlayıram. Mənim kim saatının sakini ki, mən Sədaqətən Cabbaro, hal-hazırda Sabravadın icra başçısıdım. 1992-2014-cü illərdə, yəni saatlı olan həmin zaman icra başçısı olub, onun yentlərindən bir mislini oğurladığı pullardan danışacağam. <coughs> 2009-2014-cü illərdə regionlara sosial iqtisadi inkişaf inkişafına dövlət proqramının əsasən su və kanalizasiya sisteminin yaradılması üçün çəkilib istifadəyə verilməsi ilə bağlı Satlı rayonunda da 176 milyon pul ayrılmışdı. 176 milyonun miqdarında heç bir iş görülməmişdi. Sadəcə üstünə kanalizasiya qapaq qoyublar, amma giriş və çıxış hissəsi yoxdur. Yox, dərs xalqımız. Bununla bağlı isə Sıraqədin Cabbarovla maraqlanan olmadı. Əlavə də Satranın mərkəzində Aysan Şadlıxan üzbərs mədəniyyət evinin qarşısını şey evlər. Şirvi, Şəliyevlər, rəngli Şirin Şəliyevlər qalanadı. Qavanadı bir az metral. 1-ci və 2-ci mərtəbəli heç bir söküntü və remont yox, yani, tikinti çap şey edilməmişdir. Orada 800 min manat da 800 min manatı ora pul ayrılmışdı. Ondan da 800 min manatdan 40 min manatın, 40 min manatın işçisinin biri indi azın deyəcələr, azını çəkəcəm. Oğurlayım Rusiyaya qaçmışdı, onu da qaytarıb gətirirlər. Hal-hazırda da vəzfələ işləyir. İndi harda işləyir, kimdə onunla çıxılacaq inşallah. Bu 176 milyon pulu 176 manat deyil də, yəni 176 milyondur. Bunu niyə görək İlham Əliyev bir prezident kimi, ölkə başçısı kimi, sılaqətdin Cabbaryanla hesablaşmalı. Cabbardan soruşmadı ki, bu pulu hara getdi? Birinci məvini Quliyev İlham Nohruz oğlu, həmin vaxtı, Ocaqov Varihan Mehdi qızı, Humarızov və İshvan məsələsə məvini. Üçü bir yerdə bu pulu darmadağın etdilər. Apardı Amerikada özünə səmağa torpaq aldı, villalar aldı, evlər aldı, qardaşının yanından ordan Həmin sərqədən bu pulların mənimsidir. Niyə burada Hesabat Palatası bu qədər pulu ayrılan ayrıl ayrıl hesablamırlar ki? Hesabat Palatası öz hesabını, faizini hesablayıb amma ayrılan pulun görülən işlərin soruşmaq yerinə əkmisən, nə bitirməsən, nə sökümsən, nə tikimsən, nə, nə yaradırmısan, ay sərqəd. Əslində bu qədər pulları oğurladılar. İkinci tərəfdən isə Həmin o kanallar sisteminin bağlanılmaması üçün saatdan icra hakimiyyətinin binasının yanında Oktyabr küçəsində yay vaxtı mığmığadan ditdilidən o iylənmiş sularda vətəndaşlar yol axıdırlar. Küçə axıdırlar. Göl məcəllər yaradırlar. Elmir Bağrov da biz də deyirik ki, niyə görə vətəndaşların içərisinə çıxmır, qaçıb pəncərlərin və pərlər arasına gizlənir. Akaz vasitə Elmir Bağrovu saatın hal-hazırda ki, İcra Başçısına iylən suya, ditdiliyə və hamsı allergiyası var yemiş. Onu burda pərdəyə, pəncərəyə ayırıla bilmir Elmir Bağlı. Nə əkməyə bacarmayıb, nə bitirməyə bacarmayıb, nə sökməyə, nə də tikməyə. Çünki sılaq qadın tufağın dağılıb gedib, heç nə qoymayıb qalıb. Elmir Bağlı da 3 illik İcra Başçısı saatlarında bir qəfil olsa saatdən ayını pul ayrılmır. Bax bu nöqtəyə əs qalğımız. Qaldıqsa saatdən o rayonu daxil edilməli bütün regionlarda elə saatdən kapital bankında vətəndaşlar Kreditçi pulu tuturamışsınızlar inkişaf etməsin mal dağınıqla bağlıdır. 25-30% civarında pul verirlər. Niyə dövlət 3% dan 4% dan vermir? 25-30% dan verir kapital banklarda. Vətəndaşlar sosial durumunu necə yaxşılaşdırsın? Necə yaxşılaşdırsın İlham Əliyev? Vətəndaş nəyini edə bilər da İlham Əliyev? Görsən banditləri üzə çıxardıq. Əslində əlavə də 3 növbəti kapital bankası ot ki Çəndlərdə bütün tin məntəqələri yanasız vəziyyətdədir. İridənci vəziyyətdədir. Rayonun özündə, Satranın özündə Allah təala tərəfindən də bir nə gəldi, virus yayıldı. Satranın mərkəzi xəstəxanasına yerləşdirmək olar mı 110 Satranın əhalisi var. Xeyr, Çəndlərdə tin mənə qəzə bərpa olunmalıdır. Topla toplanıla hamsı təmin olunmalı Əsas da bu günçü günə ölkədə olduqca satılanla süyunun nəfəs aparatına ehtiyacınız var. Süyunun nəfəs aparatı olmalıdır ki, vətəndaşlar bir neçə yaralanır, amma astma və bronxial xəstəliyinə keçir. Vərəm xəstələri yaralanır. Vərəm xəstəsi, astma xəstəsi, şəkər xəstəsi demişik əz xalqımız. Eləcə də ruhi xəstələrə dövlət tərəfinə ayrılan parametrlə də dərmanlar çatdırılmır vaxtında. 5 dərman varsa pulsuz. Onun ikisi olur, 3 olmur. Qalanı keçən va apteklərə gəlsəm, çöl aptekləri görsən ki, hamı aptekdə satılır. Amma xəstəxanaya vermir. Deyil, hələ bizə dərmanlar gəlmir. Kodluğu xaş edirəm, paylaşasınız, bəyənəsiniz ki, görün bizim haqqlarımızı kimlər mənimsəyib. Sılaqəddin Cabarov kimi oğru satdıranın 176 milyon pulu büro qoyub 800.000 manatdan mədəniyyət evindən ayrılan pulu oğurlayıb hal-hazırda İlham Əliyevin özü